vətənimizin azadlığı uğrunda canını fəda edən qəhrəmanlarımızdan biri də Zaqatala rayon sakini Şahin İskəndərovdur. 2001-ci ildə rayonun Qandaq kəndində dünyaya gələn Şahin torpaqlarımızın işğalda olması ilə heç zaman barışmırdı. Ona görə də hərbçi olmaq arzusunda olub. Öz istəyi ilə xüsusi təyinatlı qüvvələrdə həqiqi hərbi xidmətdə olub. Ötən ilin vətən müharibəsi başlayanda Şahin İskəndərov xidmətini davam etdirirmiş. Füzuli, Xocavənd və Cəbrayılın azadlığı uğrunda gedən döyüşlərdə şücaəti və qorxmazlığı ilə seçilib. Düşmənin canlı qüvvəsinin məhv edilməsində fəal iştirak edib. Oktyabrın 8-də Füzuli istiqamətinə gedən döyüşlərdə snayper gülləsi ilə yaralanan Şahin xəstəxanaya aparılsa da, onun həyatını xilas etmək mümkün olmur. O, oktyabrın 10-da şəhadəti ucalıb. O həmişə zəng eləyəndə deyirdi mənə, ana, özünüzə yaxşı baxın, mən yaxşıyam deyirdi. Qorxmayın deyirdi, biz torpaqlarımızı alasıyıq deyirdi. Axırıncı dəfə də onun ad günündə sinif uşaqları zadı gəldi. Ana dedi, mən axırıncı ad günümü keçirim deyirdi, bir də əskərdən gələndə keçirəcəm deyirdi, ad günümü deyirdi. Mənim üçün çox ağır danışmaq. Mənə zəng eləyir, dedi ki, xala necəsin, nə var, nə yox. Sonra əskərlikdə biri oldu, müharibə başladı. Müharibə başlayanda bizə zəng eləmiş, demişdi, hamı xalalarıma salam göndərirəm, özlərinə yaxşı baxsınlar. Mən fəxr edirdim ki, mənim bacımın balası əskərdir. Biz onu hələ gözləmirdik. Əskər paltarında gözləyirdim. Şahin İskəndərov ölümündən sonra vətən uğrunda və cəsur döyüşçü medalları ilə təltif edilib. Ruslan Abdulov, Ceyhun Rzayev, Xəzər Xəbər.